videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Rusiya prezidenti Putinlə Ermənistanın baş naziri Paşinyan arasında telefon danışığı olub. Danışıq İrəvanın ümid etdiyi ssenari üzrə getməyib. Putin Paşinyana özünü konstruktiv aparmağın zəruriliyini bildirib və söhbəti Ermənistanın indiyədək yerinə yetirmədiyi üçtərəfli razılaşmaların praktiki aspektlərinə həsr edib. Bunu Kremlin yaydığı məlumatda görmək mümkündür. Putin Paşinyanla söhbətində bütün ortaya çıxan məsələlərin konstruktiv şəkildə tərəflərin Rusiya sülh məramlıları ilə sıx təmasda və qarşılıqlı fəaliyyətində həllinin vacibliyini vurğulayıb. Onların arasında iki respublikanın sərhədində sabitliyin və təhlükəsizliyin təmin edilməsi, regionda iqtisadi və nəqliyyat əlaqələrinin bərpası və Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin hazırlanması ayrı-ayrılıqda qeyd olunur. Axar az xəbər verir ki, bunu Rusiyalı analitik Andrey Petrov deyib. Ölkə rəhbərlərinin söhbəti Ermənistanın Rusiyanın vasitəçiliyi ilə Azərbaycanla münasibətlərin tənzimlənməsini pozmaq cəhdlərinə Moskvanın reaksiyasını ümumiləşdirir. Bundan əvvəl Rusiya hakimiyyətinin İrəvanın yaratdığı problemlərə mənfi münasibətini hayən rəhbəri Lavrov dilə gətirib. Rusiya Ermənistandan bir neçə səbəbə görə narazıdır. Birincisi, İrəvan hakimiyyəti Azərbaycana qarşı təxribat törədir. Moskvanın vasitəçiliyi ilə iki respublika arasında sülhün təmin olunmasının bütün mərhələlərini ədalətli və aydın şəkildə müəyyən edən 4 sənəd imzalandı, lakin İrəvan bu sənədlər üzrə üzərinə düşən öhdəlikləri yerinə yetirmir. İkincisi, Ermənistan Rusiyanın Cənubi Qafqazdakı maraqlarının reallaşmasına mani olur. Sabit regiona ehtiyac və iki müttəfiqi arasında hərbi əməliyyatlara son qoyulması ilə yanaşı, Rusiya indi ondan ixrac və idxalda alternativ marşrut yaratmaq üçün istifadə etməyə çalışır, İrəvanın qurmaq istəmədiyi məhz Zəngəzur dəhlizi vasitəsilə. Ola bilsin ki, Ermənistan hakimiyyəti bu mövzudan qəsdən Rusiya ilə sövdələşmə aləti kimi istifadə edir ki, bu da Moskvanı qıcıqlandırmaya bilməz, İrəvan kömək əvəzində müttəfiqinin çətin vəziyyətindən pul qazanmağa çalışır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.